Üçüncü mövzumuz ən başlı mövzu Avroya çağrılmayan oyuncularıdır. Ümumiyyətlə Avropa çempionatı, bir şişəmə danışardı. Ondan danışmayalım da, mövzu neydi başqa? Yox, yəni biraz çempionatın özündən danışaq, sonra şey eləyirdi. Danışaq duyur. Necə, yəni necə istəyir? Yəni, nətərdir. O da yoxsa... Biraz ağır gelir elə bir çempionat. Uca başladın mı? Uca başladın mı? Hə? Var, bomba kimidir. Cempiyat məncə ağır gedir biraz. Düzdür, 2 dənə 3 dənə oyuna baxan mənimşəm, deyirəm, toyda... Nə mənə də ağır gedir. YouTube şeyə bax. Burad, nə predictionlarım vardı, hamısı səhv edir. Belçikaya baxmasaydın olardı. Belçikaya baxmadım, amma Türkiyəyə toyda belə YouTube-dan, telefondan baxdım. Bir də baxdım ki, xana tüşdü orada. Mən Türkiyə oyunda ancaq şey gözləyirəm, Cristiano Ronaldo nə vaxt qol vuracaq. Yəni, mən qırmızı rəqəni gözləyirəm. Orada bir ara dalbada sarılar verdi. Mən qırmızı gözləyirəm ki, nə vaxt qırmızı olacaq. Nəsələn, nə əcəbsiz sonra sakitləşdirdilər. Oyunu. Nə prediction vermişəm, hamısı tərs gətirdi. Bir dənə şeyə fikir vermişəm. Bir artırma dəqiqələrinin söhbətini öldürdülər. Maksimum 5 dəqiqə, 6 dəqiqə. Dünya çempionatında 17 dəqiqə daşınır. İkincisi də, ikincisi də. Until we score. Arif Ferguson vardı, until we score. Yox, ən maraqlı gələn şey biz nədir? Vara gedmirdi. Penaltilərin azlığı. Vara gedmirdi. Dünya çempionatında... Nə qədər penaltı? Daha ucu məzələndi hamı ona görə. Nə qədər dünya çempionatı sonra da nə qədər şey penaltı? Yox, səncə. Ştrafmada bir dənə belə elədilər penaltı. Bəs ona görə də bu çempionatlar Avrodur, dünyadır. Bütün liqalara yön verir. Hakimlik baxımından, oyun baxımından. Daha sərt olacaq. Trend baxımından. Yox, burada sərt deyəndə ki, burada yanlış qərar alırlar. Avro məhsuldar keçirsə, deməli mövsümdə bizi məhsuldar gözləyir. Ola bilər, hə. Yox, əgər müdafiə futbolu şeydirsə. Yaxşı. Avroda hakim səhvləri çoxdursa, demək onda hakim səhvləri çox olacaqsa bu illəri baxmalar vara. Bax. Avroda vara baxmırlar. Elə bir söyüş qoyur. Tüdünə penalti niyə olmadı? Hərəkəti, bax, ha, Rodrin, o heç. Ondan da aşmış. Hə, ondan da aşmış. Ondan sonra Pedrin bir də hərəkəti var idi. Hə, ayağını qaldırdı. Hə, ayağı qaldırdı. Məsəl üçün orada... Until we score da burada. Hə, until we score. Bildiyim İspanya okey də. Yəni, mən İtalyan keçirlər. Tərəfini... İspanya keçirlər. Çox zaman keçirlər İspanya. Yəni, İtalya bərbad oyun oynayıb. Yəni, qol vurmağa belə layiq oyun oynamadılar. Amma qırmızı-qırmızı tutab. Hə, qırmızı-qırmızı. Dünən Rumuniya, Belgiya, baxdınız, baxdınız. Mən baxmadım. Orada Fayez, o fastı Fayez-di. Good Fayez. Fayez. Fayez arxadan patkat elədi, topa da oynamadı. Penalti vermədilər. Mənə şeyin, qaranlıq qalan epizod. 2022 Dünya Çempionatı, yarım final, Fransa Mərakeş. Güyən Nordin Amrabat gəlir, çatır şeyə, Mbappé. Mbappé 2 dəqiqə deyən duran biri ayaq üstə. Yes, yes, yes. O niyə ştraf döyür ki? Orada ştraf var idi. Topla uzadına heç nəyəndə. O dünya çempionatında o 100 faiz ştrafdır da. 2 dəqiqədə bir vara baxır. Bir də 2020 Avropa 2021-də Avropa çempionatında Almaniya Fransa oyunu. Şey Hummels arxadan gəldi, Mbappé-dən topu aldı deyəcə. Yo, top oynadı. Topu oynamaq o demək deyir ki, sən oyunçunun ayağını şaqqarayıb qalmalısan. Ayağın bu hissəsini indi dəydi Mbappé-yə. Məncə o... Bəs yaxşı, indi axırıncı... Mbappé qışları göyə qalxıb, hakim işini demir. Axırıncı Fransa ilə oyunda bir dənə oldu, deyəsən, kim... Qolu saymadılar. Yox, iki həfə belə girdi oyunçunu, apardılar ya şeyə. Nə donadı, ştraflı oyunçunda. Fransa kimdə oynadı bundan əvvəlki tur? Birinci oyunu oynayıb, Avstriya, ikinci oyunda Niderlandla. Yox, Avstriyanada oynadı. Niderlandın oyunda qol saymadılar. Orada bax... Orada Menyanın... Heç nə eləmədi. Menyan o oyuncu olmasaydı belə, Dumfries orada olmasaydı belə, Menyan topu tullanmıyordu, çünki onun qabağı bağlıydı. Menyan qəsdən tullandı axı. Hə? Menyan da bilirdi axı, gördü oyuncunu, dedi ki... Dayanda əlini qaldırdı, belki oyuncu yo, Menyan tullandı özü. Hı. Özü də Menyan tullanmasaydı, heç nə olmazdı. Menyanın... İndi o, bura, tullandı o. Mənim ki, burası görürüm ki, hə. Yox, hərəkət elədi. Burası bilirdilər ki, hə, burada oynayırsın. Tem oldu ki, yox, Menyan hərəkət elədi. Sonra hərəkət elədi, hə. Hərəkət elədi buna görə. Menyan biraz dembeli olsaydı, misal üçün, bunu eləməzdi. Mənə biraz dozası çox gəlir onun. Nəyin? Yəni, 0 IQ Loris'dən sonra IQ-lu qapçı görmək Fransa bildisində. Çox ağıllı qapçı, həqiqətən. Çox, çox. Şey, qəribə gəlir də, valla. Məsələn, Mbappé-də ona görə yapışmışam. Mən mənə də. Çünki yəni, dünən gördüyü də Mbappé-siz Fransa. Yəni, Mbappé-siz Fransa şeydir də. Şotlandiya. İtaliya. Mbappé-siz Fransa İtaliyadır. Onlar İtaliyadır. İtaliya. Yox, basitə Griezmann yadından çıxıb necə qovurmaq lazımdır. Yetimi qoyublar ucumun mərkəzinə. Orada, səncə, Rabiot verdiyi pas qudurğanlıq. Hə, qudurğanlıq. Rabiot özü vurmalıydı. Vurdu, olur. O da öyrəşməyib də. Rabiot axırıncı vaxt nə vaxt belə tək birə çıxıb. Rabiot dünya çempionatında qol vurdu da. Qol vurdu, hardan vurdu da? Yəni. Şuameni də vurub. Oradan vuran buradan da vurmuş. Yox, öyrəşmək səbəbi. Şuameni ürəyi idi, o idi. Yox, ümumiyyətlə Deşan mənə görə Southgate-in maksimum versiyasıdır. Yəni Deşan 3 dənə
Yani son 4 bu Hollanda'ya karşı bu Hollanda'ya karşı 3 tane Apornik'ten çıkma bir abartılı. Çünkü bu Hollanda'nın Polşa minirdi. Şimdi Avstriya'da minecek. Ya ham yani Hollanda ve Stavro. Şey, bunlar yeni grupta onda 6'dan gol vurdu Fransa. Rahat. Özde rahatına iyi. 4-2. 6'dan gol 4'ün Mbappé vurup dönende Mbappé yok idi. Ben dedi ki bende Mbappé yoktu. Hatta özde Niderland sefer Mbappé'nin iç kaptan çıktı oyunda. Ama Rabiot demişti de Mbappé travmalandı. Rabiot dedi ki yani Deşam dedi ki bize çetin olacak ama Rabiot son interview'da dedi ki yani şimdi Mbappé bizim esas oyuncusu ama bizim başka oyuncularımız da var da ama Deşam göz koymadı Rabiot'a ki başka oyuncumuz yoktu öyle insan sağlamdı. Ama yine de nüans. Deşam düz diyor. Prosit Deşam bilir ki yani Deşam oyun olabilmez de. Bu bakır oyuna bilir ki bu Dembele oyuncu değil. Prosit yakin ki başka bir sebepler var ki. Yani Deşam'ın oyunu ancak sürete bağlı. Bir tane şey diyeyim ben hemşe fikir veririm. Ben size şampiyonluğun komandaların oyuncuları millide necə oynayacaklar. Ben mesela şu Leverkusen oyuncularına baxıram misal üçün görürlər. Onlar oynayırlar normal ikisindən başqa Grimaldo oynayır. Ya yetim Grimaldo qalıb belə. Frimpong da o gündə götürdü right wing kimi bıraktı oyuna. Təkərlətçüdü orada ki mən burdan. Amma bir moment oldu da. Bir dənə moment oldu. Orada yəni öz təkərlətçüsü kimi mənlik də ötdü. Bu mənim kimi ancaq qaçıb qaldıram. Sonra da kimsə nəsə. Interin oyuncuları çox biabır. Çempionatı belə deyə bilirlər hamısı. Arnautovicdən başqa. Bir dənə Arnautovic yəkin. Arnautovic çörəkdir. Çox sevirəm bu oyuncunu. Bir də məsələ var. Şagir həmişə millidə zor oynayır. Şagir heç Türkiyə nə ki? Şagir məkaçsa Azərbaycan millisi çıxsa Şagirin orada qoyur, Şagir yenə qovursa. Bu adam son 2 dünya çempionatında son 3 avroda qovurur. 3-3-ə. 3-3-ə. Hətta belə. Şeylə Ronaldo da eyni şeydə başlaşdı. Bu bir insan 2004-dən başlayıb. Hamısı da vurub ədiz deyir. 5 dənə çempionatın 4-ündə qovurdu. Playoff-da qolları yoxdur. Playoff-da cəmi 2 gol var Ronaldo. Avroda. Avroda 2 dənə gol. Çempionatında yox. Dünya çempionatı. Yox, dünya çempionatında var penalti. Penalti var. Kimə? 2-0 kim? İran Udanda. A yox, o şey deyildi. Grup idi. İspanya, İran, Portugaliya. O grup idi. Yardımcı da Allah bilir, bir dənə Afrikan etsin deyəsən. Tunis idi deyəsən. Kakoy da Tunis deyəmi də? Tunisin də yaxşı vaxtları var idi. Var, indi də pis deyildi. Yaxşı, burdan Avronun 11-ində quraq, gəlməyən 11. Gəlməyən 11-də. Qapı Kurtu. Bəlkə hələ ki 11 quraq. Qapı Kurtu. Hələ tez Qapı Kurtu. 100%. Kurtu gəl bir yerə də. Biz 11-i necə qururuq? Çağırılmayan, yoxsa öz istəyi ilə gəlməyən? Evet, çağırılmayan. Kurtuğa çağırdılar. Öz istəyi ilə gəlməyən. Dedi ki, mən kapitan deyiləmsə, mən gəlmirəm. Ya özü o da debirdin qız söhbət. Ben White özü gəlmədi. Okay, o Məhdi söhbətidir. Ben White çünki peşində buradadır. Məhdi ilə danış. Bir nə problem var onun? Yox, deyir ki, mən Arsenalın müdafiəçisiyəm. Arsenal liqada ikinci yerdə gedən komandadır. Sən məni Gehinin, Mehinin bir tuta bilmərsən. Açığı düz deyir də bax. O söhbət key söhbəti deyir. 2022 dünya 10 niyə deyirəm mən. 2022 dünya çempionatında dava elədilər və çempionatın ortasında Ben White dala qayıtdı. O bizimlə dava edilər o söhbətdən sonra da. Ben White milli forma geyinmir. İstəmir də belə 21 nəzərdən oynayır orada. Yox, geyib təsir Mikonosda zətdə bir dəqiqə şey deyir də brat. Həyat yoldaşı. Fırarı. Həyat yoldaşı ilə. Xoşbəxt dəyər yaşayır. Amma Crystal Palace-dan 4 oyuncu. Sağ Ben White. Onda elə Ben White demiş, sağ Ben White. Crystal Palace-dan 4 oyuncu gətirib. 4 yox. 4 dənə. Eze. Gehi. Worsa. Wharton. Wharton. 3, biri də var. Qapçı da var. Yox, deyən deyəcəm. Yox, Dunk oradan deyil. Dunk demirəm. Bura Dunk çağırır. 4 nəfər var çempion. Yox, bir komanda. Tamori yoxdur, Dunk. Tamori yoxdur, Dunk var. Gəlin razılaşaq ki, əgər bir milli komandada Crystal Palace-dan 3 dənə oyuncu varsa, o komanda çempion olmasın. 4 deyə bıraxmasın. Baxım mən. Dəqiq 4-dür bura. Yaxşı, 3 olmasın, 4 başı bir avur. 4 başı bir avursun. 4 yarım finalda görürsün. Qrupdan çıxmır. Ya 4 yarım finalda görməsin. Yox, baxmayaraq ki, bax Wharton əslində indi bilmirəm siz. Necə ki İspaniya. Məsələn, mən adım kimi əminəm ki, İspaniya Premier Liqanı izləyirsən də bura. İspaniya çempion olmayacaq, adım kimi əminəm. Arsenal fanatısan. O yes. Yəni son zaman son o şeyin məşqçisi gəldi. Eintracht məşqçisi gəldi şeyə. Hə. Crystal Palace. Hazanetu. Hə. O məşqdən o yox, Henderson çağırıb da qapıçını. Ah, Henderson, Dean Henderson. Hə, 400 deyirdi, 4 oyuncu. 4 dənə qapıçı. Qaçı o Alman məşqi adı yaddan çıxır. Alman məşqi gəlindən bəri Crystal Palace son 8 oyunda 6-sını qələbə qazandı. Bildim. Ya Freiburg məşqçisidir, ya Eintracht məşqçisidir. Adı nə idi onun? Qələbə bir dənə adı var, heç Alman adı deyil. Heç elə bir Alman deyil. Elə o gün Glasner, Glasner. O Glasner çox bomba məşqi. Glasner o Lisseni, Ezeni çox böyük. Bildinmi? Ya Alman məşqçisi deyil, elə o Lisse getdi Bayern Münhenə.
Okey. Niye Olise'ni çağırmayıp diye Deşan meselesinde? 8 oyuna göre Deşan hiç kimse almadı. Yok niye yok ama. Deşan öz oğlunu 8 son mövsümün son 8 oyunu performansına göre bile çağırmış. Öz oğlunu. Yok ama bir daha Rabiot'u değilse. Rabiot'da kaseti var Deşan'ın. Rabiot yaxşı oyuncudur. Yaxşı oyuncudur. Sağ Ben White. Mən sağa həmişə dediyim çempionat başında bir adam var. Malo Gusto. Bu adam Kunde'dən mənim daha yaxşıdır. Və Premier Liga 9'dan asist eləyib də bu. O, o cür zəif çəlsin. Orada Kunde lazım deyil ki, Pavar var da. İndi yox, Kunde sağda oynaya bilmir. İlk 11'imizə keçək xahiş edirəm. Sağda Ben White'ı qoydu, qapıda Kurtan. Sonra Sentibe, Tomori mütləq getməli çempionat. Tomori. Gehi, Yusuf Fəz. Dank olan yerdə. Kim olursa olsun. Tomori yanında kimdir? Hummels. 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 Hummels'i Yusuf Fəz. Bu bomba da sezon keçdi. Yani bu Nagelsmann'ın yeganə səhvi. Yok başında Partizan onsudur. Yok Nagelsmann'ın yeganə səhvi. Tax başında Partizan onsudur. Tax başında Partizan onsudur. Tax ama hakikaten katastrofik onsudur. Sinyalin verib də yoxdur. Upo Mekano şey var. Hə, vibe var. O vibe gəlir. O verir ki, gəlir. Gəlir. Əgər Juninho taxtdan qaça bilibsə, yani Mbappé orada... Özü centerdən qaçıb. Özünə də qaçdı da, yani o söhbət var. Düz qabağım. Ben Nagelsmann'ın yeganə səhvi budur. Mənə görə. Sastav səhvi. Yəni, Hummels'ın sezonu. Hummels mənə görə. Məndən soruşurlar, qızıl topu kimə verirsən bu sezonu, mən Hummels'ı verirəm. Mən qodur deyil. Yox, yox, yox. Hummels əşdər var. Yaxşı oynayın. Var, var, var. Kimdir? Kimdir? Performans olaraq. Vini göşən görürəm. Vini Kyle Walker son 15 oyunu saymır da. Mən sezon deyirəm. Sezon olaraq. Sezon olaraq. Nəldi sezon yarısı getdi. Yox, 15 oyunlara, 38 oyunlara. Hə, sol. Left. Kim çağırılmıyor left'dən? Left'i kim var idi? Hollandiyadan kimse sağırmamışdı. Yandı. Mən sizin Hollandiya vibe aldım. Bir dənə Hollandiya kimse. Tim 1 dedim, Tim 1 2 Madsen. Madsen. Madsen kimdir? Madsen. Yan Madsen. Yan Madsen. Hollanda kimi sağlar. Hollanda'da Yan Madsen. Olsun Yan Madsen. 37 milyon funda getdi Aston Villa. Ama yine de Ake var da. Ake de var. Ake center back. Yok Ake her yerde oynayabilir. Ake, Pep Guardiola Ake'den Guardiola'dan çoktan önce left back eliydi burada. Yani. Bu yine Madsen çağırma olardı. Çünkü özde Madsen gettiği şeyde neden adı? Madsen çağırmadı. Bunda De Jong'la Kopman'ı zedelendiler. Getdi yerinə Joshua Zixin çağırdı. O Zixin çağırmasaydı bunu salmaq olardı. Çünki Zixin olmalı idi. Bu ilə yaxşı oynamışdı. Zixin çağırdı. Bir dəndə başqa bir oyuncu çağırdı. Niyə yaxşı Depay oynayır? Zixin oynasında. Zixin oynamalıdır. Ümumiyyətlə Zixin oynamalıdır. 100%. Depay oynamalı. Bolonyanın futbolçuları bu avroda qan edir. Qurur. Ax istirən səstavın yarısı Bolonyada oynayır. 3 nəfər. Poş, moş, nə bilim. Əjdavad. Bir şey. Abi şeydir. Abi şeri. Ronaldo'ya karşı oynayanda oynuyordu. Çok aşdavadılar. Yani Bologna Motto çok futbol açısı. Demef kimdi? Demef. Kimdi? Çoxlar Goretzka deyir. Goretzka ha. Bu mövsüm yoxdur. Yo, bu mövsüm yox. Yenə də Goretzka da cümə olsun nə qədər o yaxşı olsa yer yoxdur. Bu mövsüm Bavariya gol vurmayana pis baxırlar. Məncə İtaliyanın axsadığı mövqidi demək. Şoşinyon ümidinə qalıb. Tonali oynasaydı. Mənim variantım var. Mənim bir qəşəng variantım var. Locatelli kimdən zəif çıxış eləyib? Deyim variantımı. Hə. Jorginho zəif çıxış eləyib. Jorginho'dan coşma da şey sən. Yo Locatelli olmalıdır bro. Variantı ola bilər hə Locatelli. Mən razılaşırsınız 250. Calvin Phillips. Calvin Phillips 2 ildir futbol oynamır. Həmişə çempion. Oynamır. Southgate ona görə oyun oynaya bilmir. Southgate bir abırçılıdır. Yəni bu bunun kimi qorxaq insan mən görməmişəm də vallahi. Zaros orta sahə. Yo Locatelli olmalı idi. Yanında. Fransızı fikirləşirəm. Fransızdan gəlir olmamış bir nəfər. Olmaz. Fransızdan bir nəfər gəlir. Ay Yusufu falan çağırıb da. Onu belə çağırıb yəni. Çağırıb. Ay Fofana yaxşı oyunçudur. Onu prosta oynatmır millidə. Bu Locatelli yanında kim var? Ya Deyon bu. Mən çağırılmıyor. Hə o getdi. Deyon gəlmir. Ərizədə var yəni. Deyon gəlmir. Ha, Madison. Ha, Madison. Madison. Ha, Madison. No, biz başa düşürük ki, Southgate-də hücum eləyən futbolçular lazımdır. Lazım. Onda biz 4-4-2 oynayacağıq. 4-4-2 oynayacaq. Hə, ancaq. Yaxşı, hücumçular keçək, cinahları sonra keçək. Hə, hücumçulara. Hücumçu. Ha, mərkəz keçək. Promo mərkəz hücumçu. Bax, söhbətlər var ki, yəni Lacazette çağırmaq lazım idi. Keçirdiyim mövsümə görə. Amma mən niyə görə deyirəm ki, yaxşı ki çağırım, çünki Lacazette-in Razdivalka böyük təsiri olacaq. Özdə mənfi təsiri olacaq. Yox, Kolomuani də oynamır. Elə Arsenal'dan Aubameyang'la bir yerdə. Griezmann'la Mbappé olan
o heç nə eləmir. Amma yox, aradan sonra oldu. Millidə divizionə bağlıdır. Əlbəttə ki, o deyil. 12-12 çıxıb, 12-12 çıxıb. PSG-də sastava düşə bilməyən insandır da yəni. 90 milyon Barkola düşür olsun. Elə Barkola da məsəl üçün bu il çox da böyük bir şey. Barkola onsuz da, yəni bu cavandır. Barkola ilə var yəni, Zahir Emiri 3-cü oyunda oynayır. Yox, Varan yaxşıdır. Bir dənə 3-cü oyunçu gətirdilər onları. Ki necə ki Fofana sən Lacazette-lə razısan ki, Lacazette gəlməli idi. Ola bilərdi Lacazette. Turam yerinə. Bu elədir. Turam yerinə gəlsəydi mən yəni bu Turam lazım amma bu Turam indi yaxşı. Turam maksimum Inter oyunçularsız. Yəni özündür. Turam maksimum 720 dəqiqə oynaya bilər də, düzdür? 720 dəqiqə də. Onu hissəsən oynayır da. 4-də 1. Bəs düzdür. Ya sonra kim hücumçulardan var idi? Diyanı görüm. Diqqətlə fikirləşmək lazımdır. Hücumçu. İtaliyada. İtaliyada yoxdur. İtaliyada hücumçu yoxdur. Arsalini. Orsa da aparar. Arsalini rahat. Arsalini cinaha qoyar. Arsalini də olmalıdı 100%. Cinahda bizdə Olize var. O bir cinahda Arsalini. Orsoyundu. Nə qədər razı olmasam da qoy Olise olsun. Olise ilə Orsoyundu. Bəs sən kim? Olise son 8 oyun 9 oyuna görə mən baxmaram da. Qnabrini çağırıblar. Qnabri də vəbşi son 3 oyunda bura. Yoxdur. Həyatda özünü çağırıblar yoxdur. Sanı göyə çağırdılar, sanı da çağırmalı deyil. Sanı heyətə düşə bilmir. Sanı çağırmalı. Sanı düşənməli. Göyə çıxır, neynir? Fantasy-də 0 xal yığıb bura. Bir dənə udar vurdu qəşəng. Əhməd deyə. Demir yoldaş bax gələn Hollandiyada oynayacaq. Mats Wiefer var bir dənə şeydə. Feyenoord oynayır. Get də qadan. 2 metr 50 boyu var. Oynayanda gələrsən. Oynayanda da var. Oynayanda gələr. Oynayır. Oynayır da yəni. Yəni şey Lacazette-in yanına. Hücumçunun öbürsü Paris-dir. Hücumçunun. Qara-qara fikirləşirik. Ivan Toney gəlir. Ivan Toney. Toney var, Watkins də var. Toney də var. Bu da varlığından yoxdur, hiss olunmur ki. Sən çox çıxmırlar axı. Oliver Watkins də gəlir onda. Oliver Watkins də gəlir. Hələ oyun oyuna da girdi. Axırıncı. Oyuna da girdi. Hə, son 10 dəqiqə. Elə tək-tək çıxdı da. Çıxar. Fransızlardan gələcək kimsə hücumçu? Yoxdur Fransız hücumçu. Diqqətlə. Lacazette-dən bir Mbappé, Lacazette sonra kim bombardir oldu Fransada? Onu da adını deyirdilər. O gəlməli idi. İspanlar kimi çağırmadı? İspanlar çox adam çağırmırlar əslində. Yəni hamı onunla danışır, çoxları çağırmır. Bu sən bilmirəm kimləri çağırmadıqları. İspan hücumçu. Borja Iglesias. Yox, Borja Iglesias yox. Şeydən, ortaya şey çağırmırdılar. Jironda oynayır Martinez. Jiron bu ilə yaxşı oynayır. Jiron zor oynayırdı. 78 də komandadan çağırıblar. Qoy 78 qalsın, 79 olmasın. Yox, yox, yox. Jiron. Hərəsi bir almanlar kim çağırır? Hərəsi bir anadan klublardan çağırıblar. Almanca gücümçü yoxdur axı. Fülk. Alman hücumçusu olsa Havertz Fülk. Keçəlin deyir şey olsa başına. Ya Almanya Almanlar ideal sastav yığıblar mənə görə. Nə qəşəngdir. Nəsə, hücumçu da yadımıza düşəndə deyərik. Olise, Arsalini, bir oyunçu, bir hücumçu qalıb onda. Başını buraxdı. Olise, İndi ən cool futbol çatları. Arsalini, Orsalini. O İtaliyandan o şərti deyir. İtalyan şərti də ola bilər, əlbəttə. Ya təcəzzə bizə. Ya bir də o Cənubi Amerikalı atları qəşəng görürdü. Bilirsən ki, bu futbol çatları. Yəni adam adına görə futbol oynayır. İdi, indi elə deyil. İndi elə deyil. İndi elə atlar. Rocky, Rocky kimdir? Keçib də Barselonaya. Vitor Rock. Bu futbolçu adı deyil axı. Yox, deyil futbolçu adı. Futbolçu adı deyil. Vitor Rock deyil. Endrick də deyir onsuz da. Endrick də. Yani Endrick. Kendrick. Heç Braziliya yəni. Kendrick Lamar da. Kendrick Lamar. Hanı sən Alexin, hanı Souza'n. Hanı nə bilim. Sən orada bir De Souza olmalı. Uşaqlıqda mənim ki, bax fikirləşirdim ki, misal. Bir qara dəyərlisən. De Souza yəni mütləqdir də. Lamport, Gerard Beckham fikirləşirdim ki, bu familiya ancaq bu üç nəfərdə var da. Başqa heç kəsdə yoxdur. Sonra gördüm ki, Gerard da var da kastada şeydə. O da böyüyəndən sonra da o internetdə hesab baxsan, aktyorların adını baxsan. Amma həmişə fikirləşdim ki, Beckham adı yəni heç familiyası heç kəsdə yoxdur. Ancaq bunun ailəsi. Ancaq buna aiddir də. Özü deyil, ailədə bir şey. Misal üçün, Christian Vieri, misal üçün fikirləşin. Del Piero. Totti. Totti deyək, sonra bir dənə şey çıxdı, Totti. Qara dərəlli. Fulham da oynayır. Fulham da, ha, Totti. Totti. Fosa Totti idi burada. Wolverhampton'dan kesmiş nəsə. Tısı düşüb də yolda. Tısı düşüb, ha. Totti var. Roma'dan şeyə, Londona gitəndə. O qafiyə var, tı düşür. Ha, tı düşdü, ha. Nəsə də mən... Totti ki, dalba-dalbı. Bax, indi belə atlar... Nə bilim, İbrahimovic. İbrahimovic bir dənəsi var. Özdə sağ çempionatda var. O da çıxdı. Çempionatda. Tək idi də bura. İbrahimovic ikonik idi, yox idi. İndi var o şey. Yox, İbrahimovic var idi. O qədər var idi ki. Tanımırdı. Prosta şey. Muhammed Zidane var idi məsələn Dortmundda. Ha, bax Zidane Zidane da bir idi. Sonra Muhammed Zidane gələndə bilirdik ki, var. İndi İqbal Zidane var bir dənə. İqbal Zidane. Oğlu da deputat az Teo Zidane zə. Teo Zidane. Teo Zidane. Teo. Ha, şey nə idi? Enzo. Enzo Teo Meoza İtaliyandır. Teo. İtaliyalı mən sayılır. Zidane odur. Yoxsa Buffon familiyası. Hə, Gigi. Mən Buffon görmüsəm, vəbşə.
Ben Mark Buffalo görmüşüm. Ya Mark Buffalo, Pendir Buffalo görmüşüm. Evet. Ben Buffon familyası görmemişim. Toldo familyası görmemişim. Inzaghi de görmüşüm. İki tane Inzaghi görmüşüm. O da kardeşler. Mesela şu cool atlardan yanıma şu şey. Beno Assecoto. Beno Assecoto. Sonra... Yani apartı olsam isterim ki toplamda Beno Assecoto düşsün de. Afrika en zayıf. Pasta o günler şahit. O günler harda. Kim İngiltere'nin önünde kim şahit bilmirəm. Kardeş... Türkiye'den baktım ben diyesen. Ha Türkiye'den baktım. Türkiye'den. Kardeş direndiş yani Philip Foden'da. Philip Foden. Philip Foden. Philip de yani. Değil Philip Foden. Her defa top düşende Philip Foden. Sonra ama. Şey. Yani hiç bir defa da olsun Philip Foden. Kaç dakikti de? Dakikti. Phil olmaz. Philip olmalıydı. Ve ortadaş adım ne demirsen? Ortadaşı ne demir? Ortadaşı girsin sen. Ne demirsin? İstanbul adı var. Yap Jacob ne mesela. Böyle bomba oğlansansa ortadaşı ne denir? Böyle bomba olsa kakan adın tam denir. Ben ne de diyorum? Beno Asso Ekoto. Öyle sana üçünü de diyorum. Ricardo Izaksan Dos Santos Leite. Adı düz. Siz bildiniz ki ümumiyyətlə Ralph Phillips, Sean Ralph Phillips ve onun kardeşi olmuş Ralph Phillips. Onlar, atası biz kimdir? Atası Ian Wright'tı da onlar. Ben bunu dünən bildim ya. Ha, yo. Sağ ol. Sen, ben dünən bildim. Bəs onlar oynayanda gəlib baxıb sonra oturub baxıb. Özü Wright Phillips şeydi de. Mama Papat da. Wright Phillips öyle bir heyet yolaşı. Ögeydi de. Ögeydi ha. İkide, o kardeşler ögeydiler. Ha, olabilir miyim ögeydiler. Ama ben dünən bildim bunu ya. Ben dünən bunu bildim. Sen deli olmuştum ki Allah. Yan Wright'a. Ha sonra dünən bildim. Bilmem niye görmem bu temaya girişmişim abi şey. Dünən bildim ki Henri'nin kızı var. Geçer değil çabuk. 15 yaşı var hocam. 15-13 yaşı var. Güzel kızdı. Milli'de oynuyor. Yok ben hiç bilmedim ki Henri evli olup. Mesela. Evli olup ki. Evli olup. Evli olup. Bu sonra hayanat eyleyip. O şeyde o hemen programa çıkılları. Oradaki kızına divizyon edilir apartı. Yo, Kate Up da orada şey evlenip. Evlendi. Ha, evlendi. O Henri'nin memeleri çıkıldı. Henri böyle üzgündü yani Kate Up'tu. Ha yo, Kate Up da evlendi. Biz de Amerikalı kardeşten bile evlendi. O da sportsman diyesen. Ne oldu? Gökdeniz Karadeniz'de. Çok bomba. Görgüz Karagunyus'un evçi çeşitli. Fatih Tekke. Yo, Gökdeniz Karadeniz bir senin ya. Yani kafiyet de Gökdeniz Karadeniz. Gökdeniz Karadeniz. Zevk kafiyet ama kafiyet ha. Ona göre. Deniz de burada. en şey kafiyelendi. Sonra şey hoşuma gelirdi. Redif de değil. Wolfsburg'da oynuyordu. Gebre Selassie. Oo Gebre Selassie. Özür dilerim. Çekyalı, Efiyopyalı. Gertrude. Gebre Selassie mi sene? Lut Şarel Gertrude. Bu ne? Öyle bir çizgi filmi değil burada. Ne cüre Gebre Selassie? Bir tane təsəvvür edin ki, oturmuşsan, futbol açıqdır, prosto futbolla arka fonda açıqdır da. Çekil. Aparıcı her Gebre Selassie deyində sən sönüb baxacaqsan ki, elə bilsən ki, o darı vırır. Öyle işte mi? Teador Gebre Selassie. Aysa. Cedric Bakambu. Afrikalarda olur Bakambu. Afrikanın Bakambu. Afrikanın bomba atları var. Ama en zayobada. Özde en zayobada var. En bomba. Mendy Traore. En bomba atları bilsən kimlerdi? Dembele, Mendy Traore. İngiliz. Başdan da fərdi. İngiltere'den doğmuş ve İngiliz vətəndaşlığı Nigeriyalılar var. En bomba atları olardı. Apoçukkom, Akkoçukkom, Akkoçukkom. Fikayo, Odun Vingi, ne bileyim. Fikamusvayu, Tomori. Ama Fikayo çok bomba atı. Ne bileyim, Sambi Sazat. Ben bir şey diyeyim. Ranzambu Angisa. Kristapa bir dənə deyən qardaş mən bax burdan adlardan gəldik. Bir dənə sual verim sizə. Qardaş Kristapasta ancaq niyə qara dərli oyunçular oynayır? Özə Tyrick Mitchell. Bütün qara dəniz dərili ingilislər Kristapasta. Ümumiyyətlə çünki London o tərəfdə, yəni o çevrəmsə South West London sayılır. South West London da ancaq qara dərili komuna yaşayır. Bəli, bir də şeydir. Bu transfer eləyəndə də qara dərli. Orada belə olur da. Fransızlar damsa. 2 dənə ağ var orada. Bir qapçı. Bir de bir tanesi var ya. Wharton da ağdı, şey de ağdı. Yok bir tane sarbaş var. Ay sağa. Öyle bir Mehdi'nin oğlu da. Hughes. Ha, Mark, öyle bilmem ben Mark Hughes'un oğlu da. Oğlu da. Yok oğlu da. Hepki müdürün oğlu. Yok o şimdi de var. O eş deme. Crystal Palace'ın önüne bakanda. Bakıram ki hamısı kara değerliydi. Bir tane odu Mark Hughes da. Bir tane neye okşadır? Öyle bir şey. Eminem. Adam Amerika'da reperer alemiydi. O Eminem. Sen göndermiştin bir şey. Fransa Eminem'i başlıyor. Da. Oy. O çok bomba. Griezmann kimi istəyirəm, dözmü? Sən. Griezmann da bir yarısı Portuqaldır, yarısı Baskdır, yarısı nə? Məncə Jo, məncə Jo, məncə 2010-cu ildən sonra milli komandalarda elə söhbət, yəni bir başa söhbət. Belə söhbət. Bizə niyə? Çünki dünyanın çox yerlərində köç oldu. Əlbəttə ölkələrə köçürlər. Və bu 5 böyük ölkənin
futbol şeydir Avropada da. Çünkü artık yani mənşə söhbəti qalmadı. Böyle, biraz İtalya'da qalmışdı biraz. Biraz da, o da zibili çıxdı. Ola bilər ki Almanya'da Fransa üçün oynasın və adam əslən Uruguaylı olsun. Hmm. Bu şey olabilir. Niye ortaya kavga? Bu kabullanılıb yani. Burası bir tane söhbət var. Yani bilmem ne derecede düzgün olacak bu fikir söylemek. Sadece bir podcast'a bakmıştım. Ya podcast evveli şeydi. Orada neyse bir tarafdan rasizme karşı oturanlar idi. O bir tarafdan rasizmi. Rasizmi yok. Yani, yani milliyetçiliği. Milliyetçiliği biraz dəstəkləyən idi. Bu qaydı. Bu... Hansı da Avropa ölkəsində değil bu? Avropa ölkəsindəydi. Deyəsən, biri Polşalıydı, o birisi İngilisiydi. Polşalı İngilisə qayıdıb deyir ki, siz güvəyində bütün qaraları qoyursunuz oynamağa da filan da. Deyir ki, mənim üçün bu da rasizmdir. Bu da töylü bir niyə görə mənə xollar azadlıq. Sən də azadlıq vermirsən. Deyir, bütün stadion ağ oturub, baxın necə 11 dənə qaraş qaçır topunda. Basketbolda daha çox. Qaraş bu tərəfdən yanaşır. O başqa tərəfdən yanaşır. Bir də mən böyle fikirləşdim ki... Ki sən ağlağı çağırmışsın ki, onlar oynasın, sən de baxasın. Mən bir dənə şey, o söhbət var. Mənim rahat edən nə var, mən sənə deyim. Bu futbolda bu millileşmə məsələsi var da. Okey, adam anadan olursa... O söhbət öldü də. Bilirəm, adam anadan olursa şeydə, misal üçün nədə anadır? İngiltərədə anadan olan bir Nigeriyalıdır. Burada anadan olub bu. Burada böyük. Heç də olmalı, heç də olmayan şey dedin ha. Hə, məsəl üçün də deyirəm. Bu başqa gənə gəlib Nigeriyada oynasın da. Bu heç o barı təsəvvür. Məsəl üçün də Sterling niyə gəlib Jamaika'da oynasın? Yox, o da var, əlbəttə ki, oynamalıdır İngiltərədə. Hə, amma ki Mbappé necədir Kamerunda? Hə, amma ki yox, amma elə oyunçular var ki, məsəl üçün gəlirlər. Sırf orada oynamaq üçün gəlir ora. Bir dənə mənim misal deyim ki, bir dənə mənim misal deyim. Adam Təşrif gəlib, məsəl üçün, rədd edib, deyib, yuxu qıqı, mənim bir əlim Beninlə döyünür. Gedib və orada milli komandasında, milli komandasında nəticə əldə edib. Əldə edə bilməz axı nəticə. Yox, əldə edə bilməz. Necə, qan ilə maksimum edə bilər də, orta bir finalda. Sən nə nəticə göstərirsən? Yəni, deyirəm ki... Olmur da bura. Okey də, o misallara baxıb, Adam, məsəl üçün, Mbappé, yəni Fransada doğulmuşam, Kamerun mənşəli. Yəni 3 dənə milli komanda seçə bilərəm. Mamanın kimi, papanın kimi, bir də özüm. Yox, biraz ümumiyyətlə də gəl belə biraz. Mən də orada problem deyir o. Qulaq as da. Mən də 18 yaşımda, 19 yaşımda 180 milyon transfer. Uzaqdan nöşkə edirsiniz. Mən uzağa getmirəm. Səmidov. Bizə misal üçün hamı deyir ki, nöşkə Azərbaycan millisində oynayır. Niyə oynamalıdır bizdə? O Rusiyada doğulub. Rusiyada doğulub. Orada böyüyüb. Rusiyada böyüyüb. Azərbaycan dilini bəlkə heç bilmir. Futbolu orada öyrənib. Çölə orada yeyib, orada yetişib, gəlib Azərbaycan millisində. O uşaqlardan biri də böyüyüb. Hə. Gəlib burada oynasın. Oran çörəyin yeyib, suyun içib. Burada Emin Məmmədov oynayır. Emin Mahmudov oynayır. Niyə görə? Çünki orada çatdıramayıb da. Çox perspektivli, çox talantlı bir oyunçudur Emin Mahmudov. Mənə görə Azərbaycan tarixində ən güclü futbolçudur. O heç və ən güclüsü. Amma onun patoloku Azərbaycan millisi deyil. Neftçi deyil. Onun patoloku bu avişdən sonra harasa getməli idi bu insan. Bu insan FIFA 2014-də reytingi 90-a qalxırdı. 90-a, 6-cı ya da 7-ci sezonda. FIFA ona inanırdı. O yüzünə inanmırdı, amma FIFA ona inanırdı. Hələ də bu üstünə neçə yer keçsə də bu dəyişmir. Hə, bu FIFA ona inanır. FIFA ona inanır, amma o yüzünə inanmır. Yaxşı. O günləri qardaşlar dedin, nəsən? O günləri etib ola baxırdım qardaşlar, kim var, kim yox. Da bu dəqiqə oynayan, turnirdə filan şey eləyən. Baxdım ki, elə ən mərfətlisi Hernandez qardaşlar. Hernandez qardaşlar, Boateng qardaşlar da yaxşı idi. Yoxdan deyə onların dövrü keçdi də. Yaxşı idilər. Hə, nə mənim mərfəti? İkisi də top oyunçudur. Hə, da yəni, məsəl üçün, indi ikisinin transferinə bir... İkisini almaq istəsəm, tutaq ki, paket 150. Hə, ikisində paket 150 minimum. Çünki Hernandez o şeyə, Lukasa. Lukasa 80 da verə bilər. Bavariya verir, 50 PSG verdi aldı. 130 var. Həmin moment Atletico get partladır. Lukasa 80 da, Rodri'nin 90'a. Kimi gözlüyüm, bunu getməyini. Ximenez vardı, Xosemari. Ha, Ximenez ama getmedi. Onu gözlüyüm ki, onu kimsə bir 80 milyon. Onu Godin saxladı da burada, sən qal burada. Yox, Godin getdi, özü... Godin sonra getdi de, sonra getdi de, Godin saxladı onu. Atletico belə de, bir... Saul getdi de, Chelsea. Chelsea. Mən Saul'u məni o Pakalini də yaşamaq istəyib. Prosta dedi gedim 6 ay deyəm. Bir dənə oyuna çıxdı onsuz da kubok oyununa sür. Yox brat, mən ümumiyyətlə Iniesta'dan sonra o Pakalini götürsə Saul mənim. Bavariya burada qoldan sonra. Ümumiyyətlə başa salmam Atletico oyununa baxırdım. Uzaqdan qəşəng vururdu. Bəyənirəm. Prosta texnikası zadı, hər şey yerində idi. Bir Timber qardaşlar var. Hə, Jurgen Timber, bir də Quentin. Bizdə Quentin gələcək. Bax, biri bizdədir. Mən oynayaram onu gələcək. O birisi də şey da, o 20-nin kapitanı idi. Keçən mən yayda şeyə baxırdım. Delikt də 20-nin kapitanı idi, Ajax-ın kapitanı nə oldu? Delikt. Amma mən Quentin Timber'dən böyle FIFA'da çok izleyirəm belə. Həmişə baxıram ki, bu neyin ira? Elə bir səhv almışdım sizin açıqlığınızı. Başqa Timber almalı. Timber almalı, görürsün almışdım.
Ama baxın bu sentimetrdim yəqin ki bu şeydir. Əvvəl bu sentimetrdi olsa baxdım yox ala bu partladı da ortanı. Sonra FIFA 23-dən söhbət etmişəm köhnəsinə. Sonra bu ilcə orada 2 oyunçu vardı. Hato, bir də Timber. Deyim ki, hə, bunlar həqiqətən bu il yaxşı oyun keçirir. Hato Ajax-da oynayır. Ajax-da, hə, left back, center back, bir də opsiya center midfield Feyenoord-da yaxşıdılar. Pisəncə deyim, mən də o pakaleniya var idi, Ten Hag'ın pakaleniyası gəlmişdi hamısı. Van de Beek, nə bilim, De Jong. Məncə Ten Hag'ın orada biraz bəxti gətirdi ki, yəni qızıl... Onlar da Ajax... Amma mən əksinə fikirləşirəm, Ajax... onlar qızıl pakaleni deyil. Ajax 20... Orada Ten Hag'ın işidir burada. Yox, var ya, söhbət yox. Amma Ajax 20 ildən bir tutur da. Amma onlar heç... Bu dadan... pakaleni tutmadı axı. Dadang eləyir. Bax, bu pakaleni tutmadı. Heç kez normal oyuncu olmadı. Niyə 3 ildə burada çempion oldular da? Yox, Van de Beek heç. Hə, heç biri. Everton-a saçlamı düşürdü. Heç birinin Everton-da. Everton. Delik heç. Hücumda bir şey var. De Jong indi belə də bilinir. Ziyech heç nə. Bəs yaxşı. Ən uğurlu qardaşlarım kim ola bilsən? Ən uğurlu qardaşlar. Yəni dünya çempionu, Avropa çempionu. Kuman qardaşlar. Var elə. Kuman qardaşlar. Məncə sonra şeylər, nədən adı? O bu Hollandlar kim idi? De Boer, Frank De Boer, Robert De Boer. Frank De Boer. No, onlar uğurlu deyillər amma Kuman onlardan daha uğurlu. Bəs şey Danimarkalılar Laudrup'lar. Hə, Laudrup'lar yaxşı idi. Onlar ikisi bir yerdə uğurlu deyillər də. Yəni toplam. Hə, toplam onda Laudrup. Kumandan daha üstün tuturam onları. İnzaya qardaşlar. Onlar onun üçün kimi. Simone yoxdur. İndi orada şey var da. Sən karyera Simone karyera boyu 46 gol vurub. Nə gözəl. Məsci istəmirəm. Yo, məsci futbolçu kimi. Futbolçu. Məsci kimi Kuman adını seçməsə keçir. Yə, məsci yox, məsci yox. Laudrup futbolçu kimi. O Fenerbahçə olmuşdu o qardaşı onun. Yoxsa sonda, sona yaxın. Edwin Kuman. Nə Kuman deyirsən, yoxsa Laudrup deyirsən? Yox, Kumanlar oynamırlar. Kumanlar oynamırlar. O birisi Kuman əslində mən deyəm, o birisi Kumanda Millidə bəncə çağrılırdı və klubda, yəni PSV-də deyə sanıyordu. Hələ bir futbol romantikləri də var ki, bu şeydə, Real-la Barcelona oynayan Michael Laudrup'da axı. Bir də ki, o birisi ondan da istedadlı da, amma indi bu birisi oynadı da. Yox, Michael Laudrup. Əjdağadır. Sadəcə o birisi Laudrup qardaşı, prosto Avropa çempionu oldu da. Laudrup inanmadı, getmədi. İndi şey yaxın, Hernandezlər yaxın idi da. 2018-də biri, 22-də ikisi də birdən. Dadan yaxın idilər. Amma yəni bunlar Harry Fribb kimi deyim, Maltazadda. Hə, çempion olacaqlar, ikisi bir yerdə. Şey, Luka niyə görəmədi, travmadır. Hə, travmadır. Şeyə gəlmişdi. Upamecano oynayır, hər dəfə gülürəm, İbrata. Gəldi, 2 gün sonra çıxdı, getdi. Hər dəfə Upamecano görəndə gülürəm mən də. Amma millidə qəşəm. Mən bir dənə sualım var. 3 dənə porniklə. Bax, indi bir dənə, hədə 3 dənə pornik var. Bax, bəzi oyuncular var ki, bunları ümumiyyətlə milliyə niyə çağırırlar, mənə çox Kim qəribə gəldi. Bax, indi Jules Koundé var da, misal üçün. Yox, taxmışam da ona. Bax, həqiqətən. Səhvsən. Sonra, məzələnir Upamecano, indi okey, millidə yaxşı oynayır. Fred var deyə Braziliyada. Braziliyada hücumçu problemi idi, bura. Məzələnirsən ona. Fred kimi texnar deməyib Braziliyalı kim var? Alo Fred idi mi? Hə, onda yox idi, kasıbçılıq idi da bura. Leandro Damian oynayıb ala Braziliyada. O formanı geyinir. Luizao var idi bura. Yəni Leandro Damian var. Braziliyada, Braziliyada. Yəni milli formanı geyinmək əvvəl dəyərli bir şey idi. İndi yox. Menecerlər bilsən necə eləyiblər. Məsəl üçün hər hansı bir oyunçu satılmalıdır. Hə, vəsio milliyə çağır. Milli ən azı 2 dənə yoxlama görüşü olur. Onda olsa belə gəlir. Mən sizə söz deyim, Braziliyanın çıxardığım məşqçi Dunga oldu. Hə, Zaş da. Bəs niyə? Patonu çağırmırdı. Alberto Torres-in də çempionluğu. O da Rafael Sobis. Carlos Alberto Torres-in də çempionluğu. O da gəldi bir ara. Ən Braziliya olmayan çempionluqdur. Torres? Carlos Alberto Torres. Pereira. Carlos Pereira. Bizə də milliyə də 94-dü deyirsən də. Hə, milliyə də gəldi bizə. Həm Braziliya olmayan çempion. Amma Pakaleni zəif idi də bura. 94. Hə, Bebeto. Mən deyim. Tafarel, Bebeto, Romario, Carlos Cafu. 94 necə zəif ola bilər ki, 94, 98, 2002 üçün də final oynayıblar. Yo, orada o fərqli adamlar idi. Məsələn, 98-dən 2002-də eyni adamlar idi baş düşdü. 98-dən 2002 eyni, amma 94-dən sonra Bebeto yox idi. Romario yox idi. Romario getdi, Bebeto getdi, Tafarel. Dunga uşa yox idi, Tafarel uşa yox idi. Orada çox adam getdilər. Həm o 94-cü Pakaleni çox zəifdir. Ona görə Pereira yaxşı, arxadan onda yaxşı nəsil gəlib ki, bunlar. Təzə nəsil. 3 dənə final zarafat deyir bura. Braziliya eləsə. Braziliya. Fransa eləsə. Babatollar.
94 elə bir şey 2018 tutdular, 22 tutdular, 26 tutdular da biraz deyək. Ya 26. Bax Skalar da məsəl üçün mənə görə zəif məşqçidir. Baxmayaraq ki nə qədər final olur. Kimə görə? Mən o posta yaxşı oyunçu seçə bilirdi. Nə görə deyim çempion olsun? Mən fikirləşirəm ki məsəl Mbappé karyerasını qutarana kimi Luboy dünya çempionatında Fransa 1 nömrəli favorit olacaq. Mən elə fikirləşirəm. 100%. Başqa finalda elə bir otur rəqibi gözləyir. Haaland yoxsa Mbappé. Bu söhbət aparmaq onun üçün yəni insan futbolundan baş çıxır da. Manchester City hücumçusu ilə İndi bax mən bu iddiamı, bu iddiamı bütün verişlərdə, bütün verişlərdə, bütün kurqlarda demişəm, burada bir daha səsləndirirəm. Bu il PSG Fransa çempionu olmayacaq. Əlbəttə olmayacaq. Olmayacaq. Əgər normal olsa. Reims forever. Xvarçxelə də gəlsə olmayacaq. Yo. O komandanın, o komandanın hər şeyi Mbappé idi və Mbappé Fransa liqasının bağı idi. O dili nənəm də gol vurar. Bura FIFA-nın da bağı idi burası. Yox. Hər yerin bağıdır bu insanlar. Fransa liqasına bax, hər il bax gör bombardır, neçə qolla bombardır. Dünyanın ən çətin liqalarından biridir, qol vurmaq barəsində. Çox fiziki futboldur. Yəni, amca qaçırlar, taktika yoxdur, hamı qaçır. Söhbət ondan gedir. Hamı qaçırlar da. Bura talentların yığıldığı yer olduğu üçün, yəni bütün liqalara buradan gedir də. League of Talents. Ay, sağ ol, adı da elədir. Adı da elədir. Və, görsən nə dedir, burad, sən, məsələn, böyümüsən Parisin qırağında, qalmışsan Mbappé kimdə tutaq ki. Və, belə deyək də, kulturlu bir yerdə böyümüsən, səliqəli böyümüsən, çorluq çəkməmsən və futbolçu olmuşsan və PSG-də oynayırsan. Qoqo. Nantda, Somali meşəsindən tədə çıxmayız, bir dənə müdafiət. Somali də meşə var, qardaş. Hətta da, yəni sən tədə... Yoxsa sən absurdluğu... Kongo deyərdin, okey. Yox, absurd olsun deyə deyirəm də. Somali meşəsindən, yəni Somalidə bir dənə meşə var və o uşaq o meşədən çıxıb. Ona düşdün. Və gəlib deyəm sənin qabağına müdafiədə. Oynadam görüm ondan nə olsun. O sənin, o futbolu burada öyrənəcəyinə görə təzə gəlib də başa düşdün. Səndən top almağa yox, sən ayağını qırmağa gedirsən. 100% yox, ona görə fiziki. Sadio Mane'nin çıxdığı kənd var. Yəni kəndin yolu yoxdur da başa düşdün. Oradan gələcək sənə yəni, gəlsin. Sən de, Fransa liqasında Sadio Mane'yə qarşı nətər oynayacaqsan? O aldat. Evdəkilər aldat. Yoxsa da gəlin ki mən pul qazanmağa gedirəm Stroykaya Fransa. Söhbət bir səndən gedir. Sənin üçün sən Parisdə böyümüsən deyə o sənin üçün işdir. Elə bil ki sən necə 9-dan ata gedirsən. Və sən orada işi icra edirsən. Bu həyatı önəm daşımır. Amma o adam orada sağ qalmağa gəlir. O sağ qalmaqsa Mamadou Saxon söhbəti vardı. Təkcə o yoxsa onun 26 qardaşı da ondan biri. Hamısı onu gözləyirlər. Sən gözlərin ki, belə ona ki, bu da Mbappé-nin ayağını qırsın və 2 illik müqavilə qazansın. Bax Mamadou Saxonun bir dənə şeyi var idi, həyat hekayəsi var idi. Bu adam 21-22 yaşında İbrahimovic olduğu vaxtda bu Parisin kapitanı idi. Ondan sual verir ki, yəni İbrahimovic Tiagosu ilə olan bir takımda sən 21-22 yaşında ifadəmə görə deyirəm amma Fransa millisində kapitan oldu. Hə, maladəs. Yəni o ümumi hələ. Hə, deyir ki, sən kapitan olmaq necə bir hissdir? Deyir ki, mən 9 yaşımda atam itirmişəm və məndən sonra mənim 7 dənə bacım, qardaşım var. Mən evin dirəyim böyüdüm və mən deyir futbol deyir zövq üçün deyir seçməmişəm. Futbol mənim 9 yaşı olanda. Hə bu 7 nəfər var da. Onda hər il. Hər il elə 9 il hər il burad. Deyir ki, bir soyusun da. Yox. Konveyer. Söndür bir soyusun. Bizdə də elələri var da bu. Təsəvvür edir ki, mən futbol deyir mənim şeyim oldu da, seçimim olmayıb da. Başa düşdün. Mən futbol deyir həmin vaxt mən gedirdim futbola. Lotereya mı olub da? Mənim maaşım var idi deyir. Mən deyir işimi gedirdim ki, pul qazanım, ailə saxlamaq lazımdır. Mən deyir 9 yaşında deyir ki, ailənin kapitanı. Yes, yes, yes. İbrahimovic kapitanı. Çox elədir, bura çoxu ora sağ qalmaq üçün gəlir. Və sən bu insanlara qarşı mübarizə problemi məqsədiniz fərqlidir. Sən futbol oynamaq istəyirsən. O sağ qalmaq üçün. Amma bizə həmişə gəlibə gəlir. O 90 dəqiqə onun üçün həyatı. Mən ömür boyu futbolçu olmaq istəyirdim. Yəni posta belə xəyaldır. Posta alınmayıb da. Yəni yox, məni probada apardılar Neftçiyə. Falan posta vaxtı biraz şey söhbəti idi. Yəni ona görə alınmadı, kraçı olmadı. Mən belə istoriyalar işləyəndə, misal üçün Icardi deyəndə ki, mən futbolu pula görə oynayıram, mənim futbol maraqlı deyil, prosto bacarıram deyə evdəkilər saxlamalı idi. Deyirsən, kül sənin başına. Belə baxıb yanına tökülür. Amma oca böyüyən, böyüyəndə zə fikirləşdim ki, o kişi düz deyir. Yəni, budur, bizdə görə biz institut oxuyuruq, gedib sırf bu ixtisasla işləmir axı. Başqa nəsə özümüzü tapırıq. Hədə sən yanıb tutuşmuşsan ki, mən mühasib olacaqam. Sağ qalmaq üçün istəyirsən. Yəni sağ qalmaq üçün istəyirsən, misal üçün nəyisə bacarırsan, nəyisə hobin var, o hobini işə çevirmişsən. Bu da elədir də, deyirəm, görürəm, mən futbol oynayıram, bomba da futbol oynayacam, pul da qazanacam, zordur da. Yəni, infrastruktur başqa şeydir də. Yəni, Icardi sonra kim var idi belə deyil? Osvaldo. Carlos Tevez. Kralı Carlos Tevezdir. Dedi ki, 7 bir oynadın içində 40 milyon qazandın. Yox, Carlos Tevez özü demişdi ki, mən 7 il futbol oynayacağım. Opşi kariyerim da.
Opsi kariyerimde. Diyetinde bir de kazandım, bir de kazanmadım. Kazanmamışım. Ben yok, yok, saniyesinde bir funta mukabele olmamıştı. Ama Carlos Tevez özgü en bahalı de, bravo. Ben 7 yıl, ben özüme şey görmüştüm. Ben 7 yıl futbol oynayacağım. Çünkü 7 yıldan sonra ben kaybedeceğim. Yok, pulunu kazandı biri. Sadece şey, Juventus'ta Allegri'nin dil taptığı için kaldı. İyi, yoksa ilk yetişinde istirahat edildi. Biri sonra geldi, Boca Juniors'un yok, şampiyon olmadı. Libertadores'in finalinde River Plate'i uzdurdular. Ama o çoğu musun istirahat edildi? Geyretti istirahat edildi. Çin'de gollar da vurdu. Gollar da vurdu. Lavezzi kimi yoktu. 50 oyuna bir gol. Bildiğim gibi bir abursuzluk yani. Lavezzi ikinci komandaya düşmüştü. Avrupa'dan cidden. Burak Yılmaz idi bu arada, bombaydır orada az kalmaz. Lavezzi gidip ikinci komandaya düşmüştü. Çinlerin boy balazadı. Yani genetik olarak da. Hiç ne? Onda niye? Şunaştıra bu defa. Şunaştıra bırak. Sonra devam eder işte. Yes. Görüşene kadar. Ciao. Podcast içimiz bitti. Podcast'ta görüşelim.